Xüsusi karantin rejiminin uzadılması xalqdan asıldır. Oxu24.com xəbər verir ki, bunu İcbari Tibbi Siğorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev operativ gələcəyin bugün baş tutan briefingində deyib. O bildirib ki, hər kəs öz məsuliyyətini dərk etməlidir. Nə ölkə başçısı, nə hökumət istəyər ki, bu situasiya uzansın. Çünki ölkəmizin sosial-iqtisadi həyatına ciddi təsir göstərir. Dövlət öz üzərinə düşən bütün məsuliyyət və vəzifələri onsuz da yerinə yetirir. Bizə isə bu tədbirlərə riayət etmək düşür.